Qax rayon sakini Qarabağ veteranı Elşin Ömərovun atası 2002-ci ildə Nəriman Hətəmov adlı şəxsdən torpaq sahəsi alır. Elşin bəy illərlə o torpaq ərazisini əkib becərir, mülk tikdirir. İllər sonra torpağın əvvəlki sahibi torpağı Elşin bəydən heç bir ödəniş etmədən geri almaq istəyir. Sənəd üzərində hələ də Nəriman bəyin torpaq sahibi olması ona bu istəyini həyata keçirməyə qismən imkan yaradır. Nəriman bəy və Elçin bəy arasında olan məhkəmə çəkişmələrinin bir hissəsini torpağın əski sahibi udur. 2002-ci ildə atam mənim adıma torpaq aldı. Bələdiyyənin iştirakı ilə akt tərtib olunur, 7 dənə bələdiyyə üzvü ilə peçətini aldım. 17 ildən sonra qarşı tərəf gəlib torpağı peşman olub qaytarmasını tələb elədi. Onda mən məhkəmədən, mən Hətəmov Nəriman Şəfayətovundan almışdım. 10.000 manat bu indiki puluna, əvvəlki puluna 1.000 manat verib almışdım. Bələdiyyənin peçətini alı-satqısı ilə almışdım. 5 dəfə məhkəmə olunub, 2 məhkəmə, 1-ci 2 məhkəmə mənim xeyrimə oldu. 3 dənə məhkəmə, 2 ali, 1 Şəki Apellyasiya Məhkəməsi isə qarşı tərəfin xeyrinə verdi. Hətəmov Nəriman şəfayətin xeyrinə bəraət verdi. Hansı ki torpağı aldı? Hansı ki alıcı satqısı ilə mən onu 2002-də Hətəmov şəfayət Nəriman oğlu və yoldaşın hər ikisinin razılığı ilə bələdənin peçatı ilə, imzaları ilə 7 nəfərini almışdım. İndi o şəxslər sizdən torpağı pulla geri almaq istəyirlər? Xeyr. Hansı gəlib, bu adam, bu gəlib mənə İraq bildirdi ki, peşmanam, 17 il bax, istifadə edibsən, torpağı geri qaytarıram. Mən onda dedim, madam ki, torpaqda gözü var, halallığını verim, 1-2 min verim, get. O dedi, yox, torpağın özünü istəyirəm. Mən ona aktı göstərdim ki, mən alı-satqı ilə torpağı almışam, torpaq mənimdir. Hətta 2002-dən 2017-ci ildə dəfələrlə onu alı-satqıya dəvət elədim, gəlmədi, yayındı. Akt ola-ola yayındı. Elşin bəyin iddiasına görə Nəriman bəy məhkəmələri pulla satın alır. Şəki məhkəməsində iki məhkəmə mənim xeyrimə qərar verdi. Həmin məhkəmələrdə mənim aktım 17 il işlətdiyim və 35 min mülkiyyətim olduğuma görə mənim xeyrimə verdi. Lakin Bakı məhkəməsində mən pulum olub vəkil tutamdan iştirak eləmədim. Hakim Əsədov, Mirzəliyev Əsəd 5000 qarşı tərəfdən, şəxsən onu qarşı tərəf mənə deyir ki, 5000 verib məhkəməni udmuşam. Hakimi satın alıb. Sonradan Şəki Apellyasiya Məhkəməsində iş qaytarıldı. Şəki Apellyasiya Məhkəməsində Gündüz Abbasov çox gözəl mərhələdə istifadə edib, məni heç məhkəməyə buraxmadan qarşı tərəfdən 3000 alıb məhkəmənin xeyrinə verdi. Halbuki bu torpağın heç 2000-2500 qiyməti yoxdur. Ancaq orada mənim mülkiyyətim, 35000 mənim mülkiyyətim var. Sonradan Ali Məhkəmə. Ali Məhkəmədə Əhməd Əhmədov hakimliyi ilə keçirildi. Məhkəmələrin hamısı da elə bil ki, alqı-satqı makler sistemidir. Hörmətli prezident, birinci xanım, vitse prezident Mehriban Əliyeva, mənim adım çəkdiyi hakimlərim, mənim məhkəmə işlərini nəzarətə götürür. Onlar haqsız olaraq pul alıb, qanun pulla alıb, mənim haqqımı tapdayırlar. Bir söz dediniz ki, onlar sizə qarşı tərəfdən dəymir, başqasının əlinlə görülür. Yəni, başqası kimdir? Paxlı məmurdur da. Məmurdur özüdür də, dəfələrlə çeydir, gözü oradadır. Çünki oraya elə yerdir ki, turist xəttinə düşür. Oradan keçən yer, mən yer həqiqədə güclü yerə düşür. Əvvəl kök-kökluq idi. Sonra turist xətti çəkilmişdi, oran qiyməti qalxdı. İndi Bakı, indi imeni deyəcəm, Bakı gəl deyəcək ki, haradan bilirsən, amma bir işdir, altdan qalxdı da, kiçik yerdir. Şey gəlir də, söz-söhbət gəlir ki, kim? Sonda onda xatırladaq ki, qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.